Növbəti sujetimiz məşhur dramaturq Cəlil Məmmədquluzadənin həyat yoldaşı Həmidə xanımın Ağcabədinin Kəhrizli kəndində vaxtilə yaşadığı ev haqqındadır. Həmidə xanımın evi bir müddət kənd məktəbi kimi fəaliyyət göstərib. Qarabağ müharibəsindən sonra məcburi köçkünlərin sığınacağına çevrilən ev 2005-ci ildən əsaslı təmir olunub və hazırda muzey kimi fəaliyyət göstərir. Ağcabədinin Kəhrizli kəndinə ilk dəfə gələn hər kəsin diqqətini çəkən bu bina məşhur dramaturq Cəlil Məmmədquluzadənin həyat yoldaşı Həmidə xanımın vaxtı ilə yaşadığı evdir. Şuşa qəzasının adlı sanlı bəylərindən olan Əhməd bəy bu evi qızına toy hədiyəsi olaraq tikdirib. Dövrünün qadınlarından fərqli olaraq yüksək intellektə və dünya görüşünə malik olan Həmidə xanım 16 yaşında əslən Bərdənin Ərəblər kəndindən olan Çar ordusunun zabiti İbrahim bəy Davadlarovla ailə qurur. Lakin Həmidə xanımın xoşbəxtliyi uzun sürmür. Gənc yaşında atasını və həyat yoldaşını itirir. Başlayır atasının xeyriyyəçilik işlərini davam etdirməyə. Toxulculuq fabrika açdırıb, pambıq əkib, kətdə hamıya kömək eləyib, kəhriz vurdurub. Hamının hər işinə yarayır. 1905-ci ildə atasının xatirələrini çap etdirmək üçün Tiflisə gedən Həmidə xanım burada Cəlil Məmmədquluzadə ilə tanış olur. Əsilzadə nəslinin nümayəndələri xoş qarşılamasa da Mirzə Cəlillə ikinci dəfə ailə həyatı qurur. Bir müddət ailə Kəhrizlidə atasının Həmidə xanım üçün tikdirdiyi bu evdə yaşayır. Həmidə xanım 1912-ci ildə öz vəsaiti hesabına kənddə qızlar üçün məktəb açır və burada dərs deyir. Orda gimnaziya açdı. Qızlar gimnaziyası. Bilik örgətdi uşaqlara. Noruz bayramı gələndə başlayıb arabanı doldururmuş unla, düyünlə, südlə, pitonlarda. Göndərmiş qapı-qapı. Sovet dövründə Həmidə xanımın torpaqları əlindən alınır. Ailə Bakıya köçdüyündən ev bir müddət sahibsiz qalır. Sonralar Həmidə xanımın evi kənd məktəbi kimi fəaliyyət göstərir. Qarabağ müharibəsindən sonra isə məcburi köçkünlər burada məskunlaşırlar. 2005-ci ildə isə bina əsaslı təmir olunub. 5 otaqdan ibarət evin divarlarının qalınlığı təqribən 80 sm-dir. Qırmızı kərpicdən tikilmiş evin hər otağının divarında olan, hələ Həmidə xanımın gənclik illərində çoğun materialdan hazırlanmış divar sobaları günümüzə qədər gəlib çatıb. Bundan əlavə ev muzeyində ailə albomu, Həmidə xanıma hədiyə olunmuş şamdan, mis şıraq və Mirzə Cəlillə yaşadığı dövrlərə aid müxtəlif eksponatlar nümayiş olunur. Bətorə Nəbiyeva, Ramil İbrahimov, Gündüz Məmmədov, Space.